Əməkdar artist Təyyar Bayramov uzun müddət sonra ilk dəfə oğlu Kənan Bayramovla efirə çıxıb. Axşam Azın məlumatına görə xanəndənin ad gününə həsr edilən qonaq canlıda oğlu studiyaya gələrək onunla birlikdə mahnı oxuyub. Təyyar Bayramov, dəvət etmişsiniz, amma Kənanın mənimlə oxumasına hələ çox var. Kənan ikinci kursa keçib, Mənsum İbrahimov onun ustadıdır. O, onun oxumasına hələ icazə vermir, deyə söyləyib. Təyyar Bayramov bildirib ki, oğlunun səsinə görə bir müddət oxumasına icazə verilmir. Kənanın səsinə əziyyət olmaz, inanırıq ki, yaxın vaxtlarda qaydasına düşəcək. Qeyd edək ki, Kənan Bayramov 2021-ci ildə Şuşada keçirilən Xara Bülbül festivalında Bayatı Şiraz muğamı oxuyub. O, bu ifasından sonra Şuşada Cıdır düzündə elə bir zəngulə vurub ki, əks sədası illərdir düşmən əsarətində qalan qayalardan, dağlardan da eşidilir. Kənanın sözü gedən ifası qardaş Türkiyədə də böyük müzakirələrə səbəb olmuşdu.